Salam, kanal 13-ün efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Baş prokurorluq işğaldan azad olunan ərazilərə səfər edən mülki şəxslərə müraciət edib. Qurumdan verilən məlumatda bildirilir ki, son zamanlar mülki şəxslərin işğaldan azad edilmiş ərazilərimizdə minaya düşərək müxtəlif dərəcəli bədən xəsarətləri almaları, bəzən isə həlak olmaları halları müşahidə edilməkdədir. Stat. Baş prokurorluq vətəndaşlarımıza bir daha müraciət edərək, təhlükəsizliyin təmin edilməsi məqsədi ilə işğaldan azad edilmiş ərazilərimizin minalardan və digər partlayıcı maddələrdən tam təmizlənməsi prosesi başa çatmayana qədər həmin ərazilərə səfər etməməyi xahiş edir. Statın sonu. İki gündür sosial şəbəkələrdə və mətbuatda Vətən Savaşının qəhrəmanlıq simvollarından biri, cəsur topçumuz Vüsal Şahkərimovun şəkli vurulan topçu arağının fotoları etiraz doğurub. Bütövlükdə əksər vətəndaşlar, ziyalılar, cəmiyyətin fəal kəsimi qəhrəman əskərin fotosunun araq şüşəsinin üzərində olmasını gənc nəslin tərbiyəsini baxımından arzu olunması hesab ediblər. Sosial şəbəkələrdə gedən müzakirələrdə səslənən əsas fikir belədir ki, o foto şəkil insanların düşüncəsində müasir tarix kitablarının üz qabığı kimi canlanıb və onu içki şüşəsində gördükdə çox məyus olublar. Həmin içki şüşəsinin sabah bir gün tullantı kimi zibil qutularına atılacağı isə daha pis mənzərə gündəmə gətirəcək. Halbuki qəhrəmanlarımız, şəhid və qazilərimiz daha yüksək məqama layiqdilər və xalq onların fotosunu daim başının üstündə yüksəkdə görmək istəyir. Hazırda koronavirusla bağlı epidemik durum kritikdir. Bunu Azərbaycan Tibb Universitetinin yoluxucu xəstəliklər kafedrasının əməkdaşı, infeksionist Vüqar Cavadzadə deyib. O, bildirib ki, gündəlik yoluxmanın 4000 üzərində olması yüksək göstəricidir. Tədbirlər görülməsə, bu göstərici gündəlik 5000-dən çox olacaq. Yoluxmanın əsas səbəbi əhalinin profilaktik tədbirlərə tam riayət etməməsi, maskalardan və dezinfeksiya edici vasitələrdən istifadə olunmaması, eyni zamanda havaların soyuması ilə əlaqədar virusun virulentik və patogenliyinin artması nəticəsində daha çox yayılmasıdır. Havalar soyduqca insanlar qapalı məkanlara daha çox üz tutur. Qapalı məkanlar da virusun daha tez yayılmasına gətirib çıxarır. İnfeksionist vurğulayıb ki, hazırda xəstəlik iyun-iyul aylarına nisbətən yüngül keçir. Yay aylarında ağır, stasionar müalicəyə ehtiyacı olan xəstələrin sayı daha çox idi. Amma indi yoluxma halı çox olsa da ağır xəstələrin sayı yaya nisbətən azdır. Bunu klinik olaraq gündəlik xəstələr arasında görürük. Hazırda xəstəlik əvvəlki aylarda olan simptomlarla özünü biruzə verir. Fərqli bir xüsusiyyət yoxdur. Xəstələrdə əsasən hərarətin olması, quru öskürək, iyi və dadbilmə qabiliyyətinin itməsi, bəzi xəstələrdə ishalın olması və bu kimi əlamətlər daha çox özünü göstərir. Yəni, bu əlamətləri daha çox müşahidə edirik. Kəlbəcər rayon polis şöbəsinin əməkdaşları işğaldan azad edilən Kəlbəcər rayonuna gediblər. Bu barədə video görüntülər sosial şəbəkədə yayılıb. Belə ki, polis əməkdaşları şəhərin mərkəzində olublar. 123 saylı Kəlbəcər seçki dairəsindən Milli Məclisə deputat seçilən Aqil Məmmədov bildirib ki, Kəlbəcər rayon polis şöbəsinin əməkdaşları aidiyyatı qurumlarla birlikdə ora gedərək həmin ərazilərə baş çəkiblər. Stat. Ancaq polis şöbəsinin Kəlbəcərə yerləşdirilməsi ilə bağlı aidiyyatı üzrə konkret tapşırıq verilməyib. Bununla bağlı Daxili İşlər Naziri müvafiq əmr verəcək. Hazırda Kəlbəcər rayon polis şöbəsinin bir hissəsi Göygöl rayonunda, bir hissəsi isə Gəncə şəhərində fəaliyyət göstərir. Statın sonu. Qeyd edək ki, noyabrın 25-də Kəlbəcər rayonu Ermənistan Silahlı Qüvvələrinin 27 illik işğalından azad olunub. Ermənistanın baş naziri Nikol Paşinyanın Rusiyaya səfəri ləğv edilib. Buna baş nazirin Rusiya rəhbərliyində yüksək səviyyəli görüşə nail ola bilməməsi səbəb olub. Qeyd olunub ki, Ermənistan tərəfinin Paşinyanın prezident Vladimir Putinlə görüşünü təşkil etməsi səyləri puç olub. Bununla əlaqədar olaraq baş nazirin protokol xidmətinin rəhbəri Moskvadan geri çağırılıb. Azərbaycan Tibb Universitetinin 3 tələbəsi Bakıda baş verən ağır yol nəqliyyat hadisəsi zamanı həlak olub.
Bu barədə universitet məlumat yayıb. Stat: Bu gecə Bakıda baş verən avtomobil qəzası nəticəsində Azərbaycan Tibb Universitetinin 3 tələbəsi Tuncay Məmmədov, Sahil Əlrızayev və Yeganə Məmmədova həlak olublar. Digər tələbəmiz İlkin Ağamirzayev isə ağır yaralanıb. Onların hamısı koronaviruslu xəstələr üçün modul tipli klinikada könüllü kimi çalışıblar. COVID-19-la mübarizədə digərlərinə kömək olan gələcək həkimlərimiz özləri dəhşətli qəzanın qurbanı olublar deyə Azərbaycan Tibb Universitetindən bildirilib. Amerika Birleşmiş Ştatlarının Moderna şirkətinin koronavirusa qarşı hazırladığı vaksinin effektivlik göstəricisi açıqlanıb. Bununla bağlı nəticələr şirkətin rəsmi saytında yayılıb. İlkin analizlərə əsasən koronavirusa qarşı vaksinin səmərəliyi 94,1%, xəstəliyin ağır hallarında isə 100% olub. Hatırladaq ki, indiyə dək dünyada 63 milyondan çox insanda COVID-19 qeydə alınıb. 1,5 milyona yaxın insan virusun qurbanı olub. 43 milyondan çox pasiyent isə sağalıb. Koronavirus infeksiyası ötən ilin dekabrında Çinin Wuhan şəhərində yayılmağa başlayıb. Ümumdünya Səhiyyə Təşkilatı fevralın 11-də infeksiyanın adını COVID-19 qoyub. Martın 11-də isə koronavirusu pandemiya elan edib. İşğaldan azad olunan ərazilərin və yaşayış məntəqələrinin təmizlənməsi 3-5 ilə, bu işlərin başa çatdırılması isə 10 il müddətində nəzərdə tutulub. Bunu ANAMA'nın operativ qərargahının rəisi İdris İsmailov söylüyüb. O bildirib ki, ümumiyyətlə 27 sentyabr tarixindən əməliyyat axtarış tədbirləri nəticəsində 750 ədəd partlamamış hərbi sursat, 4500 ədəd piyada əleyhinə mina və 2000-ə yaxın tank əleyhinə mina aşkar edilərək götürülüb. Hazırda partlamamış silah sursatla çirklənmiş ərazilərdə axtarış davam etdirilir. Ümumi ərazilərin və yaşayış məntəqələrinin təmizlənməsi 3-5 ilə, tam olaraq bu işlərin başa çatdırılması isə 10 il müddətinə nəzərdə tutulur. 10 il dedikdə bu, insanların əraziyə qayıtması deyil. Bütün mina problemlərindən tam azad olunma, ucqar dağlıq ərazilərdə, əkin, otlaq sahələrində bunların hamısının təmizlənməsi 10 il müddətinə nəzərdə tutulur. İnsanların qayıdışı isə daha tez müddətdə nəzərdə tutulur. Statın sonu. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.